Müvafiq icazə almadan postlardan keçməyə cəhd göstərən minəlli nəqliyyat vasitəsi geri qaytarılıb. Belə ki, 2021-ci il yanvarın 1-də Bakı-Quba yolunda 170, Bakı-Şamaxı yolunda 230, Bakı-Qazax yolunda 650 olmaqla ümumilikdə minəlli nəqliyyat vasitəsi müəyyən olunub. Onlardan 530-u Bakı istiqamətinə, 520 nəqliyyat vasitəsi isə regionlara geri qaytarılıb. Qeyd olunan müddətdə müvafiq istiqamətlər üzrə karantin rejimi qaydalarını pozan 20 nəfər barəsində inzibati tənbih tədbir tətbiq olunub.